Göyçay rayonunda qidadan kütləvi zəhərlənmə olub. Hadisə rayonun Hacıağabəyli kənd sakininin anasının yas mərasimində baş verib. Axşam saatlarında məclisdə olanlardan təxminən 14 nəfərin halı qəflətən pisləşib. Onlar ishal və qusma əlamətləri ilə Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılıb. Zəhərlənənlərdən bir neçəsi uşaqdır. Onların nədən zəhərləndiyi isə hələlik dəqiq bilinmir. Faktla bağlı araşdırma aparılır. Cümə axşamı idi. Orada iki nəfər halsız olduğuna görə polisiyaya gətirdim. Zəhərlənmə ehtimalına görə öz ailə üzvlərimizə zəng eləmişəm ki, gəlin sistem qoyulsun sizə də. Onlar da hələ bilinmir, gün vurmadı, yoxsa o iki nəfər zəhərlənmədi. Hansı qidalar vardı? Heç nə evdə hazırlanan. Kələm dolmasıdır, doğadı və s. Belə hal var.